Erməni hərbiçiləri arasında atışma. Ölən və yaralananlar var düşmənin 7-ci dağıtıcı alayının mövqelərinə gətirilmiş könüllülərlə müqaviləli hərbi qulluqçular arasında baş verən mübahisə silahlı qarşı durma ilə nəticələnib. Ölən və yaralananlar var. Publiki az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Xocavənd rayonunun sosyaşayış məntəqəsi istiqamətində hərəkət edən şəxsi heyətin komandanlığa tabi olmaqdan və əmri yerinə yetirməkdən imtina edərək ərazini tərk etməsi barədə yuxarı komandanlığa məlumat verilib. Həmin hərbi qulluqçuların yenidən mövqelərinə qaytarılması ilə bağlı görülən tədbirlər isə nəticəsiz qalıb.